Hər vaxtınız xeyir olsun dostlar. Bugünkü videoda mən notebooku və yaxud da kompüteri televizorə qoşmağı göstərəcəm sizə. Düzdür, bu çox asandır. Kabel vasitəsilə qoşmaq çox asandır. Lakin bilməyənlər üçün bunu izah etmək istəyirəm. Notebooku kompüteri televizorə qoşmaq üçün HDMI kabeldən istifadə edəcəyik. Sizə notebookdan və yaxud da kompüterdən televizora gedən məsafədə HDMI kabel lazımdır. Bu kabelin hər iki tərəfini həm notebookda, həm televizorda lazım olan yuvaya quraşdıracaqsınız və quraşdırdıqdan sonra bir çox hallarda televizor özü tanıyır və avtomatik olaraq qoşulmanı təmin edir, belə deyək. Amma sizdə əgər qoşulma baş vermirsə, menyudan asılı olaraq kompüterlərdə demək, televizorlarda daha doğrusu resource adlı bir düymə olacaq. Həm resource düyməsini bastıqda mən havalıda sizə göstərim. Bizdə belə bir yerdədir. Yuxarıda gördüyünüz kimi resource düyməsi var. Həmin resource düyməsini bastıqdan sonra televizorda menyudan bizə lazım olan mənbəni seçəcək. Havalıda bizdə gördüyünüz kimi televizorun funksiyası aktivdir. Bizə lazım olan isə sağ düyməyə keçid alıb orada HDMI ilə qoşulduğumuza görə HDMI variantını seçirik. Həmin variantı seçdikdən sonra artıq gördüyünüz kimi avtomatik qoşulmanı təmin elədi. Bizim demək notebookda və yaxud da kompüterdə, sizdə kompüterdə qoşmaq olar notebookda, amma əsas olan odur ki, orada HDMI portu olsun kompüterdə. Notebookların, müasir notebookların əksəriyyətində bu port var. Kompüterdə də bu portu yerləşdirmək mümkündür. Platformansı olaraq da belə deyək. Dediyim kimi, qoşduqdan sonra həmin resource düyməsini, həmin source düyməsini vurmaqla mənbəni seçirsiniz və görüntünü təmin etmək mümkündür. Hal-hazırda uşaqlar şahmat oynayırdı qalıb. İstədiyiniz bir tutaq ki, siz bir toya baxmaq istəyirsiniz, toy diskinə baxmaq istəyirsiniz və yaxud da hər hansı bir kompüterdə olan videonu böyük ekranda görüntüləmək istəyirsinizsə, bu variantdan istifadə edərək qoşmanı təmin edib və notebookun ekranında olanı artıq televizorun ekranında, böyük ekranda göstərib və baxa bilərsiniz həmin video deyək və yaxud da başqa bir lazım olan fayllara. Düşünürəm, çətin bir video olmadı, çətin bir proses olmadı. Düşünürəm, sizin üçün asan da olacaq. Hər hansı bir sualınız olarsa, rəy bölməsinə yaza bilərsiniz. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün sizə təşəkkür edirəm.